Xoş gördük dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərindən salamlayıram sizi. Xırdalan şəhərində belə bir iki otaqlı, kupçalı həyət evimiz satışa çıxarılıb. Yerləşmə yeri düz mərkəzdədir. İcra hakimiyyətinin düz yaxınlığında. Giriş qapısı bax buradır. Bura onun mətbəx hissəsidir. Burada sanitar qovşağıdır. Ev yaşayışlı evdir. Əşyalı satılır. Evimiz əşyalı satılır. Elektronika çıxmaq şərti ilə, xaladenikdir, paltaryandır. Yəni bax bunlar çıxmaq şərti ilə əşya bütün bax bura onun zal hissəsi, pəncərəsi. Gördünüz zal hissəsini? Bura onun bax bu zal hissəsi. Giriş qapısı da oradır. Burada yataq otağıdır. Burada yataq otağında da əşyaları qalır, yataq dəsti, şifoneri qalır. Pəncərəsi də var, küçəyə baxır. Kombisinə kimi var. Kombi aparatına kimi evin varıdır. Bu ev barədə kimin nə sualı varsa bizlə əlaqə saxlasın, qiymətə bax. 44.500 manata təcili satılır, real müştəriyə də endirim olunacaq qiymətlə. Həqiqətən də münasib bir qiymətdir. Bu evi alın. Allah alana da satana da xeyir versin. Bu ev barədə kimin nə sualı varsa bizlə əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə olacaq. Başqa evlərimiz də var əlimizdə. İki otaqlılar var 55 minə həyəti olan. 57.500-ə kupçalı evlərdən danışıram, həyəti olan. Yəni bizlə əlaqə saxlayın. Kanalımıza abunə olun, videonu bəyənin ki, yeni evlərimiz satışa çıxarılanda xəbərdar olasınız. Məndən bu qədər. Kimin nə sualı varsa bizlə əlaqə saxlayacaq. Allah alana da satana da xeyir versin inşallah. Sağ olun, minnətdarım izlədiyiniz üçün.